Salam əziz uşaqlar. E, gəlin bu tapşırığımızı yerinə yetirək. Çox maraqlıdır. Mən bir ikisini sizə göstərəcəm, qalanı isə özünüz edəyərsiz. E, videonun altında tapşırığın linki qoyulub. Hər birinizə uğurlar. Həm əylənin, həm öyrənin. Deməli çatmayan hərfi və şəkillərin adını yazın. Gəlin bəxə uşaqlar, biz burada hansı çiçəyi görürük? Qızıl gül. Deməli biz burada qızıl gülün adını yazmalıyıq. Birinci hərfinizi seçirik. Bax görürsüz, burada açıldı. İkinci hərfimiz qığlarımız iki yerdə var, açıldı. Üçüncü hərfimiz q, zıl, zı hərfi idi. Aha, bu da açıldı. Qızıl gül lığımızı seçdik. Sonra hansı hərf gəlir? G və ü hərfi. Deməli, gördünüzmü? Demə həqiqətən də çiçəyin adı nədir? Bu gülün adı nədir? Qızıl gül. Sələd düşü, Ürəyin, yəni növbəti tapşırığı, keçirilək növbəti tapşırığıımıza. Baxın üstünə vurduğum şəkil var. Burada söz yazılıb, bir hərfi tapmaq lazımdır. Siz də görəcəksiniz ki, bu nədir? Almadır. Bəzən ə, sözlər olacaqdır, bir hərfi yoxdur. Bəzən də şəkillər olacaq, onlardan yazmaq lazımdır. Çox maraq, düşünürəm ki, çox maraqlı tapşırıqdır, sizin də xoşunuza gələcək. Hər birinizə uğurlar arzulayıram uşaqlar.